Bilirsən ki, bugün ölkəmizə turist axını var və həmin turistlər bizim incəsənət xadimlərimizin, rəssamlarımızın, heykəltaraşlarımızın maraqlı əsərlərini, incəsənət və təsviri sənət nümunələrini izləmək istəyirlər və həmin nümunələri isə bizim istedadlı peşəkar ustalarımız təqdim edirlər və onlardan sənətkarlarımızdan biri buradadır və mən səlim onu təqdim edirəm. TUSİ adına Azərbaycan Dövlət Pedagoji Universitetinin Təsviri İncəsənət Kafedrasının baş müəllimi, abadçı sənətkar Bənövşə Ağayeva bu səhvini sənətkar olunur. Bənövşə xanım, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun, hoş gəlmişsiniz. Çox sağ olun. Yaxşı olasınız, keçək təbəssümlə siz bizi qarşıladınız və həmçinin biz istərdik keçək indi sizin sənət nümunələrinizə. Burada sizin rəsimləriniz də var, burada sizin müxtəlif sayılı boşqabda rəsmimiz var. Demək olar ki, hər bir əlinizə düşən nəsə olursa, siz ondan istifadə edirsiniz, belə olsun, düzdürmü? Bəli. Yaracılıq sərhəd tanımır. Başlayaq elə bu boşqablardan. Burada mən görəm bizim belə miniatürlər sanki ortası miniatürlərimizdə, hə? Bəli, hə. Mən çalışıram ki, onları daha reklam edeyim, yəni ki, bizim qədim miniatürlərimizdir. Bu sanki bir qədər Səfəvi mühitinə mənə xatırladım, bu Səfəvilərin deyimi. Bu bizim, bizə aiddir, sırf bizə aid olduğuna görə bilişiklər çox, yəni, farklı. Bu Rusalka dediyimiz, Rusalka deyil, bu artıq yaradıcı. Milli pərimizdir yoxsa? Yaradıcıdır, yəni mənim. Mənə aid sırf, mənə aid miniatür. Mən çünki özümü miniatür rəssamı, bəli, miniatür rəssamı hesab eləyirəm. Yəni o vaxtdan da, Sovet vaxtından da bu miniatür mərkəzi açılandan biz orada o rəssamlar Elçin Aslanov idi, sonra sadəcə mənə maraqlıdır ki, boş qablarda, yəni bu qablarda nəsə qoymaq, nəsə şey eləmək, adamın heyfi gəlir, buna qopa bilir. Olur, olur. Yoxsa siz sadəcə bəzək üçün bunu qoyuq, seyir varmısınız? Bəzək üçün alırlar, əsasən, məsələn, turistləri alırlar. Amma bunu bişiririk. Kuznetsovdur, yoxsa? Bişiririk, yəni bişirmək də olur. Bişirəndə burada demək, bir hansı boyalardan istifadə edirsiniz? Burada keramik boyalardır. Amma burada əsasən miniatürü tempera ilə işləyirlər. Aha, nədir o? Tempera rənglərdir, yəni. Rənglər. Rusiyanın rənglərdir. Onlarla işləyirlər. Amma burada mən keramikada, yəni yeni başlamışam, abada qəbul olunandan sonra keramikada işləməyə. Amma əsasən mənim işlərim burada göstərdiyim. Sən ki, elə bir xanımları daha çox keçəyindir. Çox gözəl bir xanım görürsünüz. Dədəsən, məndə süper isə obrazını yaradır da, bilmirəm niyə. Bəlkə siz onun ayaq hissəsində bir qədər daha belə dalga var idisə, məndə onun... Onun xarakteri elə olmalıdır. Miniatürdə elədir ki, orada xətlər, gözəl xətlər olmalıdır. Perspektiv yoxdur, orada perspektiv olmalıdır. Xanımdan gəlib keçdik biz şəhərimizə, Bakımızın gözəlliyini çatdıran bu partiyada bu. Demək, bu da sizin... Bu hansı boyalarla işlənir? Bunlar yağlı boyadır, bunlar temperadır, tempera ilə işləmişəm. Bu yağlı boya İçəri şəhərdə, yəni bu... Bildim, minarəmizi əks etdirmişsiniz İçəri şəhərimizin. Burada natürmort var. Baxın natürmorta, çox sevirəm natürmortları. Bunu elə evdə öz qablarımda qoymuşam, işıq kölgəyə. Yaxşı, bunu evdə qoymuşsunuz, çəkmişsiniz. Bu Bakımızın şəklini isə siz elə kənardan durub müşahidə eləmişsiniz, yoxsa onu da fotodan baxmışsınız? Yox, fotodan çəkmişsiniz. Fotodan çəkmişsiniz. Amma bunlar sırf mənim yaradıcı işlərimdir. Yəni orada foto da elə bir deyəm, baxmışsınız. Diqqətimi, Lalə, bir dənə fikir ver. Çox gözəl bir rəsimdir. Fikir ver, üç xanım, sazəndə xanımlar da belə deyək. Ortasının sazəndə xanımları belə olmuş, hə? Bu doğrudan belə olub görür, yəni oxumusuz bu, sizin yoxsa bu da sizin mənim alələrdir. Əsasən, yəni Nizami Gəncəvi əsərlərindən, yəni onlara illüstrasiya və Nəsiminin o poetik şiirlərinə əsasən bunları işləyirəm. Görürsən, nəyi fəaliyyələr orada? Görürsən, nəyi fəaliyyələr orada? Muğam, nəyi fəaliyyələr orada? Muğam, qaval var orada, tar var. Burada da gözəl təbiət rəsmini mən görürəm. Bu yağlı boyadır. Yağlı boya. Yəni, mən yaradıcılığımda üç sahə var. Üç istiqamət. İstiqamət var. Burada miniatürlərdir. Mən özümü miniatür rəssamı kimi hesab eləyirəm. Daha çox o sizə daha yaxındır. Aha, hə. Orada Orta əsrlər mövzusu sizə deyəsən dayanmaq bilmir. Daha aktualdır, daha qabarlıdır. Burada da var. Xalalarımızı siz burada göstərirsiniz. Rəqs edən xanımlar, sizə gəl qabalda ifa eləyən. Yəni, bunlar yaradıcı işdir deyimə görə. Yəni, bunlardan daha heç yerdə yoxdur. Yəni, heç bir yerdən köçürülməyib və yaxud
O sırf mənə aid sırf olan işlərdir. Sizin fantaziyanızdır. Amma bu yağlı boya elədir ki, hamı onu çox rəssam var, yağlı boya müraciət. Bura haradır? Bu Şıxıldı. Şıxıldı. Bir heybət tərəfdə. Biz orada bağımız vardı, orada qalırdı. Aha. Hər gün orta onu işləmişəm bir. Səhər-səhər Lale, səhər-səhər bağda açırsan pəncərəni, görsən gözəl mənzərə. Orada daha belə platforma kimi hündürdü, aşağıdan dənizdir. Burada da gəmilər, ölmüş gəmilər də deyirlər. Bilmirəm, olmuşsunuz orada bir heybət məscidindən. Mənim sizə təklifim var. Siz belə rəsim çəkəndə bir heybətdə bağınızda. Bizi qonaq dəvət eləsəz, məmnuniyyətlə mən orada rayalda bir musiqi ifa edərəm və yaradım. Siz də rəsim çəkərsiniz. Biz eyni anda rəsimdə musiqi məhdətini yarada bilərik. Mən neyəcəm? Sən də bizə baxarsın. Bunun bir neçə variantı var. Yəni, biraz balaca olsa işləmişim onu. Gün çıxanda hələ, səhər tezdən dururdum onu. Orada lalələr görürəm. Bura Türkiyədir mi? Bəli, o Türkiyədir. Qalata. İstanbulu mən. Gözəl, bu da gözəl. Çünki beynəlxalq sərgilərdə iştirak edirsiniz. Türkiyədə o vaxtdan elə mən gənc olandan elə Moskvada oldu işlərim. O miniatürlərlə bağlıydı, çünki onlar bəzə miniatür mərkəzi açılmışdı. O vaxt mən 21 yaşım vardı, 84-cü, 85-ci illərdə miniatür mərkəzi. Orada məşhur rəssamlarımız vardı, İlkin Aslanın. Əmşək hanım, siz yaşınızı dediniz, mənə gəlir ki, sizin indi 21-22 yaşınız var idi. Çünki bu təbiət təsvirlərini yalnız ürəyi və könlü cavan olan bir insan çəkə bilər. Bu da çox gözəldir. Biz sizə uğurlar arz edirik, sizə yeni-yeni yaradıcılıq nümunələriyle bizi sevindirməyiniz. Natürmort olsun, orta əsrlər mövzusu, şəhər mövzusu sizə çox şaxəli və müxtəlif istiqamətlərə aid olan mövzular var. Uğurlar. Çox sağ olun. Təşəkkür edirik sizə. Minnətdarım.